Ukraynada gedən döyüşlərdə daha bir Azərbaycanlı həlak olub. Bu Azərbaycan vətəndaşı əslən Zəngilan rayonundan olan Ukraynada Gürcü Legionunun əskəri 53 yaşlı Ağalarov Elşad Ağalaroğludur. Məlumata görə o Donetsk vilayətinin Avdiyevka rayonu istiqamətində gedən döyüşlərdə həlak olub. Ukraynanın Zaporojye vilayətinin Azərbaycanlılar Kongresinin sədri Vahid Təhməzov bildirib ki, soydaşımızın cənazəsinin Azərbaycana göndərilməsi üçün lazımi tədbirlər görülür. Biz həm yerlimiz, Azərbaycan vətəndaşı Ağalarov Elşad Ağalaroğlunun Ukraynada Donetsk vilayəti ətrafında döyüşlərdə hərək olduğunu eşitdik, dəqiqləşdirdik ki, Dnipropetrovskda hal-hazırda MOG'da yerleşen hem yerimizdir ve bugünkü günde Ukrayna'nın hükümetinin ve hərbi komissarlığının nümayəndələriyle onun dokumentlerinin düzeltmeyini ve Gruz 200 olarak Azerbaycan'a yola salmağını gözlənilir. Baku TV'nin Şərqi Avropa Bürosunun verdiği məlumata görə, fevralın 24-dündən bugünə qədər əksəriyyəti Ukrayna vətəndaşı olmaqla 20-dən çox Azərbaycanlı Rusiyanın Ukraynada apardığı hərbi əməliyyat nəticəsində həlak olub.